Müəllif rahimehullah buyurur ki, ibadətin növlərini zikr edəndə deyir ki, Allah subhanahu taalanın əmr etdiyi ibadətin növləri onlardan İslamdır, imandır, ehsandır və ondan, yəni ibadətin növlərindən duadır, xavfdur, qorxudur, racədir, ümiddir, təvəkküldür, rəğbətdir, rəhvətdir, qorxudur, xuşudur, xaşyədir, elmlə olan qorxudur, inəbədir, qayıtmaqdır, istiənədir, kömək diləməkdir, istiəzədir, sığınmaqdır və istiğafədir, istiğafədə kömək diləməkdir. Amma aralarında olan fərq gələcək ki, istiğafə şiddətli halda kömək diləməkdir, zəbdir, kəsməkdir, qurban kəsməkdir, nəzirdir, nəzirdir. Və qeyru zəlkə min ənva'il ibadəti illəti əmərləllahu bihə kulluhə lilləhi tealə. Və qeyri Allah subhanahu wa ta'alanın əmr etdiyi ibadətin növləri hamısı Allaha məxsusdur. Dəlil də Allah subhanahu wa ta'alanın bu sözüdür ki, və ənəl məsəcidə lilləhi fələ tədu'u məallahi əhədə. Həqiqətən məscidlər Allaha məxsusdur. Allahla yanaşı heç kəsə dua etməyin. Cin surəsi 18-ci ayəsi və biz dedik ki, dua deyilikdə iki məna nəzərdə tutulur Quranda. Birinci, ibadət duası, ikinci isə istək duası. Və sonra müəllif rahimehullah buyurur ki, فَمَنْ صَرَفَ مِنْ هَشَيْءٍ لِغَيْرِ اللَّهِ فَهُوَ مُشْرِكٌ كَافِرٌ. Kim bu ibadətin növlərindən hər hansı birini Allahdan qeyrisinə sərf edərsə, o müşrik və kafir olar. Dəlil Allah subhanahu wa ta'alanın bu